Bu gün həmləlik günüdür. 2009 çıxır, 2010-cu il. Möhtərəm Prezident İlham Əliyevə cənablarına çox minnətdar qarşılayıram. Yəni ki, bu qaz əlaqədən borcumuz borcda silindi. 327 milyon əhalinin borcu silindi. Bu sevincənlə əlaqədar sevincə oldu. Yəni minnətdaram ki, Prezident İlham Əliyevə cənablarına xahiş edirəm ki, yəni maaşla əlaqədar da artım olsun, yaxşı olsun. Yaransa, xoş arzular arzulayıram. Uzun dünya adabıca həmlərin bayramına görə münasibətinə uzun ömür, can sağlığı arzulayıram. Möhtərəm Prezident İlham Əliyev, onun can sağlığı arzulayıram. Qalanlara can sağlığı, ölənlərə Allah rəhmət eləsin. Atasına da böyük bir uğurlar arzulayıram.